Biləsuvarda rayon sakininin qum və duzla yaratdığı kompozisiyaları hamının marağına səbəb olub. Ən maraqlısı odur ki, indi sizə təqdim edəcəyimiz qəhrəmanımız qumla daha çox tanınmış şəxsiyyətlərin portretlərini işləyir. Biləsuvar rayonunun İsmətli kəndində yaşayan Banu Çiçək İbayeva 12 yaşından etibarən kağız, un və ən nəhayət qum üzərində müxtəlif növ şəkillər və kompozisiyalar yaradır. Sujetimizin qəhrəmanı Banu Çiçək deyir ki, onun qum ilə çəkdiyi ilk əl işi Dədə Qorqudun portreti olub. Elə o vaxtdan o bu məşğuliyyəti öz yaradıcılıq sahəsinə çevirib. Qəhrəmanımız bildirdi ki, hələ orta məktəbdə oxuduğu illərdə ədəbiyyata böyük marağı olduğu üçün indi əl işlərində daha çox bədii əsər qəhrəmanlarına müraciət edir. Bunun üçün ilk öncə xəyalən həmin kompozisiyanı qurmaq lazımdır. Yarada bilmək lazımdır. Yəni, onu əvvəlcə beynində qurub, sonra qumun düşənin üzərində canlandırırsan. Yəni, bir o qədər də mənim üçün çətin deyil. Müxtəlif əsərlərdə olan bədii qəhrəmanları qum üzərində təsvir edərkən, hər hansı əsər personajının bədii portreti Banu Çiçəyə kifayət edir ki, həmin qəhrəmanı üst cizgilərinə kimi dəqiqliklə təsvir etsin. Onun çəkdiyi qəhrəmanlar arasında həm şifahi, həm də yazılı ədəbiyyatımızın personajlarına rast gəlinir. Bütün əl işlərini bir neçə dəqiqəyə ərsəyə gətirir. Ən tez olur 2-3 dəqiqə arası. Ən uzun kompozisiyam Pocalı faciəsi haqqında olub. O təxminən 10 dəqiqə başa gəldi. Amma belə, məsələn, dediyim kimi Dədə Qorqud 2 dəqiqəyə mənə başa gəlir. Ondan da az olur bəzən. Banu Çiçək İbayevanın əl işlərində daha maraqlı olanı isə əsərlərindəki əhvalatı sujet üzrə yarada bilməsidir. Dediyinə görə o, Nizami Gəncəvinin xəmsəsinə daxil olan əsər qəhrəmanlarını hadisələrin inkişafı fonunda dəfələrlə tam işləyib. Tanınmış şəxsiyyətlərin portretlərini isə daha çox duzlu işləməyə üstünlük verir. Duz əslində qumun əksidir. Çünki qum belədir ki, qumun ağ parça üzərində yaranırsa, duz qara malbert üzərində yaranır. Yəni fərqlidirlər. Amma mən ən çox ağ-qara rəsimlərə meylliyəm. Bəlkə də ona görədir. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.